Elm tələbəsinin çoxlu qıssa, yəni hekayə danışması düzgündür. Əslində qardaşım, əgər danışılan qıssa, yəni əhvalat, hekayə, doğru qıssadırsa, hekayədirsə, onu danışmaqda heç bir problem yoxdur. Əksinə, bəzi hallarda yaxşı əməllərdən sayılır. Yəni, gözəl olur belə qıssalar danışmaq. Çünki Allah subhanahu və teala Quranda deyir, فَقْسُسِ الْقَصَصَ لَعَلَّهُمْ يَتَفَقَّرُونَ. Sən onlara əhvalat danış, bəlkə fikirləşələr. Digər ayədə deyir ki, نَحْنُ نَقُسُّ عَلَيْكَ أَحْسَنَ الْقَصَص. Biz sənə ən gözəl əhvalatları danışırıq, qıssa edirik. نَقُسُّ عَلَيْكَ. Yaxud digər ayədə, səhv eləmirəmsə Yusuf surəsinin axırında deyir Allah subhanahu və teala لَقَدْ كَانَ فِي قَصَصِهِمْ عِبْرَةٌ لِأُولِي الْأَلْبَابِ. Onların qıssalarında, əhvalatlarında, hekayələrində ağıl sahibləri üçün ibrətlər var. Deməli, qıssa danışmaqda heç bir işgal yoxdur, heç bir problem yoxdur. Quranda varid olan qıssaları, peyğəmbərlərin əhvalatlarını, yaxud məsələn, sahabələrin gözəl qıssalarını danışmaqda heç bir problem yoxdur. Əksinə, yenə deyirəm, bəzi yerlərdə gözəl olan əməllərdən hesab edilir. Ona görə İmam Əhməd, rahiməhullah, İbn Həmbəl, deyir ki, insanların nə qədər deyir, doğru qıssa danışanlara ehtiyacı var, deyir. Lakin problem hardadır? Məsələn, bəzi elm tələbələri, yaxud dəvətçilər, yaxud xatiblər deyim, onlar bu məsələdə hədd aşıblar. Nə mənada hədd aşıblar? Qıssa danışmaqla məşğuldular. Ayəni tərk edib, hədisi tərk edib, əsəri tərk edib, sahabələrin sözlərini qıssa ilə məşğuldular. Məsələn, filan Amerikanlı bir şəxs belə elədi, Filippində məsələn filan kəs belə elədi, Yaponiyada filan kəs belə elədi. Qıssa danışmaqla məşğuldur insan. Belə qıssalar təbii ki, danışmaq, belə şeylərlə məşğul olmaq düzgün deyil. Amma məsələn, doğru qıssalar, xüsusən də Quranda varid olan qıssaları zikr etmək, danışmaqda heç bir problem yoxdur. Allah daha doğrusunu bilir.